Salam əziz dostlar, əziz poeziya, şiir sevərlər, kanalımızın çox dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, İlqar Umuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Umuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu videolar seçərək paylaşıram. Və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağyev İlqar Umuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndələrindən biri, dahi alim, kimya elminin duası, nəhəng ziyalı, əsl pedagog, Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya Kafedrasının professoru, pedagoji elmlər doktoru Tağı İbrahimoğlu Tağyev haqqında onun bəzi elmi əsərləri, xüsusilə xarici ölkələrdə, o cümlədən Moskvada dərc olunan elmi əsərləri, məqalələri və s. haqqında məlumat verməyə çalışacaq. Əziz dostlar, kimya elminin görkəmli nümayəndəsi, dahi alimimiz, Tağ müəllim Tağyev 1942-ci ildə Ordubad rayonunun Nus kəndində kolxoz sahəsində doğulmuşdur. 35 il Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun məktəblərində, o cümlədən Naxçıvan Təhsil Nazirliyində inspektor kimi fəaliyyət göstərmişdir. Kimya, biologiya üzrə keçirilən olimpiyadalarda uzun müddət olimpiyada rəhbəri kimi çalışmışdır. Tağ müəllimin yetirdiyi tələbələr müxtəlif peşə ixtisas sahibləridirlər, kimya və biologiya müəllimləridirlər, həkimlərdirlər, o aspirantlardırlar və s. doktorantlardırlar və bu gənclər Tağı müəllimin onlara verdiyi bu əməyi yüksək qiymətləndirir və hər zaman professor öz təşəkkürlərini bildirirlər. Əziz dostlar, Tağı müəllim 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetinin kimya kafedrasında fəaliyyət göstərir. 1986-cı ildə Moskvada Pedagoji elmlər namizədi dissertasiyası müdafiə etmişdir, alimlik dərəcəsi almışdır və sonra pedagoji elmlər doktoru dissertasiyası müdafiə edərək pedagoji elmlər doktoru və professor adına layiq görülmüşdür. Tağ müəllimin 200-dən çox elmi əsəri var, 100-dən çox elmi kitabı var. Bu əsərlər arasında dərs vəsaitləri, metodik vəsaitlər, dərsliklər, fənd proqramları, çoxlu sayda elmi məqalələr, metodik məqalələr və s. həm ölkəmizin nüfuzlu jurnallarında, həm də Rusiyanın, o cümlədən Moskva şəhərinin jurnallarında dərc olunmuşdur. Belə ki, Tağı müəllimin Moskva şəhərinin Ximiya və Şkola, Rusiyanın Ximiya və Şkola jurnalında dərc olunmuş bəzi əsərlərini sizlərə, əsərləri ilə tanış etmək istəyirəm. Belə ki, hələ 2010-cu ildən bəri Tağı müəllim hər il Moskvanın Ximiya və Şkola jurnalında məqalələr çap etdirir və bu jurnalda Rusiyanın nəhəng alimləri, görkəmli kimya alimləri, dahi şəxslər öz əsərləri ilə çıxış edirlər. 2015-ci il və 3-cü nömrədə Ximiya və Şkola jurnalıdır. Tağı müəllimin elmi əsərləri Rusiyanın alimləri tərəfindən bəyənilir, dərc edilir. 2016-cı il yenə Ximiya və Şkola jurnalı Rusiya Moskva şəhərində dərc olunmuşdur və burada Rusiyanın müxtəlif vilayətlərindən, müxtəlif regionlarından məşhur kimya alimləri öz əsərləri ilə çıxış edirlər. 2017-ci il 2-ci nömrə Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin əsərləri dərc olunmuşdur və belə ki, bu Ximiya və Şkola jurnalında Rusiyanın ən görkəmli kimya alimlərinin əsərləri dərc olunur və Tağı müəllimində əsərləri bu əsərlər siyasında dərc olunur və Rusiya alimləri tərəfindən yüksək qiymətləndirir. 2018-ci il 5-ci nömrə Ximiya və Şkola jurnalı, 2019-cu ilin Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin silsilə şəkildə elmi əsərləri, məqalələri, kimyanın müxtəlif sahələri üzrə üzvi kimya, qeyri-üzvi kimya, bioloji kimya, kompleks birləşmələr kimyası, kolloid kimya, analitik kimya və s. kimyanın əksəriyyət sahələri ilə bağlı Tağı müəllimin əsərləri yenə Ximiya və Şkola jurnalında görürsünüz. 2020-ci ilin 1-ci nömrəsində yenə Tağı müəllimin
pedagoji, təhsillə bağlı, kimya elminin sirləri ilə bağlı, ekoloji, təlim-tərbiyə prosesi ilə bağlı çox gözəl əsərləri dərc olunmuşdur. Bu jurnallardan biri də növbəti 2021-ci ilin Kimya Şkola jurnalı birinci nömrədir. Görürsünüz, burada da tam əlmin elmi əsərləri öz əksini tapır. Və 2022-ci ilin 3-cü nömrəsində yenə Kimya Şkola jurnalı Moskva şəhərində dərc olunub və gördüyünüz kimi silsilə şəkildə hər il mütəmadi olaraq Tağım əlimi bir neçə elmi əsərləri, məqalələri Moskvada Kimya Şkola jurnalında dərc olunur və ölkəmizdə demək olar ki, yeganə alimdir ki, həm kimyanın tədris metodikası üzrə, həm ekoloji problemlər üzrə və həm də o cümlədən Moskvada Kimya Şkola jurnalında əsərləri dərc olunan yeganə alimdir, professordur. Və ən nəhayət 2024-cü il, görürsünüz, birinci nömrə Kimya Şkola jurnalında bu ilki jurnaldır. Burada da görkəmli alimizin əsərləri dərc olunmuşdur. Əziz dostlar, Tağım əlimi 83 yaşı var, hal-hazırda elmi-pedagoji fəaliyyətini davam etdirir və gənc nəsli müasir dövrümüzə, zəmanəmizə uyğun ruhda təlim almasında və tərbiyə olunmasında çox böyük xidmətlər göstərmişdir. Bu fələkər əməyi yüksək qiymətləndirilmiş bir çox orden, medallar, mükafatlar, fəxri fərmanlar, diplomlar almışdır. Bu işdə Tağım əlimə can sağlığı, uzun ömür və gələcək fəaliyyətində daha böyük müvəffəqiyyətlər, uğurlar arzulayırıq. Əziz dostlar, dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm və YouTube-da İlqar Tağıyev İlqar Unsuq kanalına abunə olmağı və bəyəndiyiniz videoları like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ-salamat, xoşça qalın.